Mən Anar Usta, yenə növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleksimiz 4 metr 50 sm yerdə yığılıb. Manqalın arxa divarı 4,50, bir onda kürəmizin yanındakı stol yer tutub. Deməli, kompleksimizin baş tərəfində olacaq moyka. Moykanın yanında manqal, manqalın içi 1,15. Manqalın da yanında kürə, kürənin içi 70-in 65-ə. Kompleksimiz tam oda davamlı kərpiclə yığılıb. Kürənin qapısı qoyuldu. Kürənin üstündə termometri içinin istiliyini bilmək üçün bu kürənin altının havalandırması, kürəmizə də oda davamlı kraska vuruldu. Kürəmizin yanında qoyuldu klapan. İçinin hissini, tüstüsünü ötürmək üçün. Manqalımızın içində oda davamlı işıq. Manqalımızın lakını sonda, yəni divarın qavançıqı, stolun mərmərləri qoyulandan sonra vurulacaq. İnşallah ətraflı sonda çəkib paylaşacaq.